İyunun 12-sində Borçalı Cəmiyyəti Saxan Aşurova həsr olunmuş cüdo turniri təşkil etdi. Turnir yeniyetmələr arasında keçirildi. İştirakçılar diplom, medal və hədiyələrlə təltif olundu. Bu yarışda şəhidin qardaşı Aşurov iştirak edir, alqışlar. Oğlu Ayxan bəy iştirak edir. Hamınızı salamlayıram. Bugün Respublikanın əməkdar məşqçisi, ekstra klas hakim, şərəf ordenli Şahlar Mustafayevlə, yəni Piral İdman Klubu ilə bir yerdə Borçalı Cəmiyyəti bir tarixə imza atır. Bugünkü bu da onun təntənələrindən biridir ki, Borçalı Cəmiyyəti ilə Piral İdman Klubu bir tarix yazır və bu şəxsən İsaxan Aşurovun xatirəsinə turnirdirsə, mən hesab edirəm ki, bu bizim şəhidlərimizin xatirəsinə ehtiramdır. Bu bizim Azərbaycanın azadlıq uğrunda mübarizə aparan insanlara ehtiramdır. Bu bizim tariximizə, Məmməd Əmir Rəsulzadə ruhuna ehtiramdır. Bugünkü idman tədbiri məhz onun adından bağlıdır. Bir daha hamımıza minnətdarlıq edirəm idmançılara, iştirakçılara. Çox sağ olun. Sənin babaq medalın qızı. Çalar məndən. Kub oldu. Bu kub oldu. Bu da sənin kub oldu. Bunu qaldırasın yuxarı. Bu da onun hədiyəsi. Bu da hədiyəsi. Bu da sənin hədiyə. Ama kub oldu qaldır yuxarı. Gəlin şəkil çək. Ha, şəkil çək. Gəlin belə.